Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Dağlıq Qarabağ ən uzun müddətli münaqişələrdən biri olub. Konkret AS xəbər verir ki, bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Antalya Diplomatiya Forumunda panel müzakirələrdə deyib. Onun sözlərinə görə 30 ilə yaxın müddətdə aparılan danışıqlar heç bir nəticə verməyib. Nazir diqqətə çatdırıb ki, Azərbaycan ordusu 44 günlük müharibə nəticəsində torpaqları işğaldan azad edib. Ceyhun Bayramov Azərbaycanla Ermənistanın münasibətlərinin normallaşmasının zəruriliyini vurğulayıb. Baxın, bizim qonşu Gürcüstanla yaxşı strateji münasibətlərimiz var. Azərbaycan Prezidenti dəfələrlə bəyan edib ki, Ermənistanla sülh müqaviləsi üzərində çalışmağa hazırıq. Biz daha sadələşdirilmiş baza sənədi imzalamaq üçün təkliflər irəli sürdük. Biz ümid edirik ki, Ermənistan üçün qəbul etmək daha asan olacaq və bu normallaşma mövzusunda əhəmiyyətli addım olacaq. Xarici İşlər Nazirliyi başçısı qeyd edib ki, Azərbaycan kommunikasiyalarının açılmasını da təklif edib.